şikayətimiz Azərtöpbankla bağlıdır. Biz 2008-ci ildə 50 min manat pul götürmüşük, yerimizi girov qoyaraq. 50 min pul götürüb 60 min ödəməliydik. 50 min götürüb 57 min 860 manat pul ödəmişik. 2690 manat bizim ana borc qalsa da, lakin bunu oran işçiləri faizləri işirdərək 22 min əlavə pul hesablayıblar və evimizi Binəqədi rayon məhkəməsinin əli ilə hərraca çıxardıblar. Dünənlərdə 2 nəfər qiymətləndirmə idarəsindən gəlmişlər evi qiymətləndirməyə. Mən icazə vermədim qiymətləndirilsin. Çünki 2690 manata görə məncə heç kim küçədə qalmağa razı olmaz. Mən yanımda az yaşlı uşağım, anam xəstə, atam bu dəqiqə bu bankla əsəbləşərək reanimasiya şöbəsində yatır ayın 3-dən kardiologiya institutunda müalicə olunur. Yəni, bu bank bizim evimizi dağıtdı. Nə vaxta banka gedirik, deyirlər ki, bura Mehriban xanım Əliyevanındır. Sən gəlib kimlə şikayət edirsən? Gəlib nə demək istəyirsən? Yəni, biz Mehriban xanım Əliyevanın banka olduğuna görə biz şikayətlər qəbul eləmirik. Get hara istəyirsən, şikayət verilə. Mehriban xanımdan xahiş edirəm, bizə kömək eləsin. Yəni, bu icra məmurları hər dəfə evə gəlib gedərək, ya mən onlara xəsarət etirməliyəm, ya da gəlib prezident aparatının yanında özümü uşağımdan bir yerdə özümü yandırıb öldürməliyəm. Çünki mənim yaşayacaq bir evim yoxdur. Mən uşaqla gedib hərdə yaşayacağım, evdəkilər hərdə yaşayacaq, 2690 manat xahiş edirəm. Hissələrə böldürüm, yavaş-yavaş onu işləyim, ödəyim, iş yox, bir şey yox, bunun axırı necə geçsin, hara şikayət edəyim. Azərtüçbank nə vaxt verib sizi məhkəməyə? Azərtöpbank 2013-2014-cü ildən ancaq məhkəmələrdə süründürür bizi. Siz bu hadisə ilə bağlı getdiniz də Azərtöpbankın rəhbəri ilə müraciət edin. Nə deyirlər? Onlar deyirlər, bura Mehriban xanımın bankıdır. Rəhbərliyi deyir ki, bəli, bu bizim 38% illik faizləri var buranın. Bu bank Türkiyənin bankıdır. Necə Türkiyənin bankıdır ki, oranın bütün işçiləri Azərbaycanlıdır. Bura 38% faizi var. Bura özəl bankdır, Mehriban xanımın bankıdır. İllik 38%-dir, amma bizi 23% ilə vermişdir. Bu faizlər hesablanıb, bu faizləri mən heç cürə silə bilmərəm. Mən deyir, gedim sədrə nə deyim, niyə silirəm? Yəni, deyir, mən deyir, sənə xahişinlə gedim sədrə nə deyim, niyə silirəm? Niyəsin deyirsən, mənim başa sal, deyirəm, mən sizin işinizi sizə başa sala bilmərəm. Niyəsiz siz bilirsiniz, 2690 manatı 22 min eləyəndə niyəsini necə bilirdiniz? Bu insan bugünkü gündə işləmir. 2690 manatı, əgər onun o işləmək qabiliyyəti olsa, işləyib 2690 manatı ödəyərdi. Onu ödəməyəndən sonra 22 min faizini yükləyərək evi niyə camatın əlindən almağa hazırlaşıblar bunlar? Demək, sizin 2690 manat borcunuzu faiz gəlib üstünə eləyiblər 22 min manat. 22 min manat eləyiblər, 22 min manatla da Binəqədi rayon məhkəməsi, icraçımız Aqil Cəbiyev, o da ancaq elə bil əlbir işləyirlər bunlar. Yəni, heç bir ortaq məxrəcə gəlib bu faizləri sildirməkdənsə, daha da günü-gündən faizlər şişir. Düyənləri qiymətləndirmədən gələn Nurlan müəllimin əlində 27.700 manat borcla gəlmişdir. Hələ 5.000 də bilinmir. Güya cərmələr olunmuşsunuz. Hələ 5.000 də əlavə genə gəlir. Hələ 5.000 də düyənlər ucu əlavə çıxır. İndi siz kimlərə müraciət eləmək istəyirdiniz dövlət qurumlarına? Biz prezidentimiz İlham Əliyev cənablarından, onun yoldaşı birinci xanım Mehriban Əliyeva, o da qadındır, o da anadır, o indi mənim nə keçdiklərimi yaxşı bilir. Uşağım xəstədir, onkologiyada əməliyyat olunub, oranın qeydiyyatındadır, o da anadır. Bütün orqanlardan, bütün dövlət qurumlarından, kim ki indi bizi eşidir, kim ki valideyindir ən əsası, kim ki mənim səsimə səs verir, müsəlmanı, hamımız Azərbaycanlıyıq. Bugünkü gündə yəqin ki, heç bir dövlət qurumu razı olmaz ki, mən az yaşlı uşağımdan prezident əbrətinin qabağında özümü hansısa bir yolla intihar edeyim. 13-14 yaşında uşaqdır. Heç olmasa onun xatirinə bu iş araşdırılsın.